Moskvada Dövlət Şərq Muzeyində dahi Azərbaycan şairi Nizami Gəncəvinin 880 illik yubileyinə həsr olunan Nizaminin süjetləri və obrazları adlı sərgi açıldı. Heydər Əliyev fondunun və Azərbaycanın Rusiyadakı səfirliyinin dəstəyi ilə keçirilən sərginin ekspozisiyasında Nizaminin yaradıcılığının təsviri sənətə təsirini göstərmiş və göstərməyə davam edən əlyazmalar, miniatürlər, qrafika və rəsm əsərləri, eləcə də məişət əşyalar nümayiş etdirilməkdədir. Sərgi dünya ədəbiyyat tarixında dərin izlər buraxmış dahi şair Nizami Gəncəvinin 880 illiyinə həsr olunub. Biz sərgidə göstərməyə çalışmışıq ki, onun əsərləri əsrlər boyunca illüstrasiyalarda, miniaturlarda, kitab qrafikalarında dekorativ tətbiqi incə sənətdə necə öz əksini tapıb. Bu çox vacibdir. Çünki biz göstərməyə çalışdıq ki, müxtəlif ölkə saraylarının rəssamları onun yaradıcılığını necə qəbul edib, öz əsərlərində bunları necə göstəriblər və Nizaminin süjetləri və obrazları onların yaradıcılığına necə təkan verib. Sərginin açılışında çıxış edən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu, Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin humanitar proqramlar şöbəsinin rəhbəri, fəlsəfə elmləri doktoru Tamilla Əhmədova, Şərq Muzeyinin direktoru Aleksandr Sedov və digərləri Azərbaycanda bütün nəsillərin Nizaminin xatirəsinə və yaradıcılığına böyük diqqət və sevgi ilə yanaşdığını bildirdilər. Qeyd olundu ki, sərginin keçirilməsinin əsas ideyası ehtiyatda qalan və tez-tez üzə çıxarılmayan eksponatları göstərməkdən ibarətdir. Выставка у нас посвящена образом Низами, скажем так, великого азербайджанского поэта. Bizim sərgi dahi Azərbaycan şairi Nizaminin obrazına əsr olunub. Hansı ki 880 il bundan əvvəl yaşayıb. Azərbaycan prezidentinin qərarı ilə Azərbaycanda da geniş şəkildə qeyd olunan bu yubiley tarixini biz də Şərq Muzeyi olaraq qeyd etməyə bilməzdik. Bizim muzeyin kolleksiyasında çoxlu sayda incə sənət nümunələri saxlanmaqdadır ki, onların üzərində Nizaminin əsərlərinin illüstrasiyaları var. Həm də onun əsərlərindən ibarət əlyazları. Və bütün bunları biz sərgiləmək qərarına gəldik. Onlardan bəziləri çoxdandır ki, sərgilənmirdi və ya heç bir zaman sərgilənməyib. Многие вещи или давно не выставлялись, или вообще не выставлялись. Эта выставка, она рассказывает и показывает. Bu sərgi Nizaminin yaratdığı poemalardan müxtəlif səhnələr, süjetlər barədə danışır və göstərir. Hər bir eksponat insanı incəsənətin dərinliklərinə aparır. Nizami uzun əsrlər öncə yazıb yaradıb. Amma çox heyrətamizdir ki, bu gün də müasir rəssamlar müxtəlif incəsənət əsərlərində onun yaradıcılığından, poemalarından ilham alır. Varil Nizami. No zdorovo to, što on do sih por vdokhnavlyayet i savremennykh khudozhnikov. Sərgidə Pushkin adına Dövlət Təsviri İncəsənət Muzeyinin, Radishov adına Saratov Sənət Muzeyinin, Arxangelsk Muzey Malikanəsinin, Mərcani Fondunun və Dövlət Ermitaj Muzeyinin eksponatları da nümayiş olunur. Qeyd edək ki, sərgi may ayının 3-ünə dək davam edəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.